Salam hörmətli izləyicilər. Məktəbə mal bazarına girəcəyində toyuqlar, hündüşkalar, qazlar videonun sona qədər izləyin, görəsiz. Bunları da çəkmişik. Hər bazar çalışırıq çəkək ki, xəbərdar olun qiymətlərdən. Sizlər də bizim əməyimizin qarşılığı olaraq kanalımıza abunə olun. Videoları bəyənin ki, daha çox insanlara geçsin. Görsünlər. Hal-hazırda gördüyünüz tutuquşlar da satılır. İsteyenler əlaqə saxlasınlar. Azərbaycan bütün rayonlarına da göndərə bilirik. Daha neçəyədir bunlar? 60 manata. Bir dənəsi 60 manata. 8 kilo da diri çəksin. Diri çəkçi 8 kilo gəlirsə bir 6 kilo gəlir. Ət nə qədər gəlir? Təmiz 6 kilo gəlir. 2 kilo çıxır da bunun. Kilo yarımdır, mən 2 kilo çıxır. Kilo yarımdır, daha 2 kilo çıxır. Qəşək böyükdür. Bunları yeni ildən qabaq çıxardı ardında. Yeni ildən qabaq çıxartmışdın bunlardan. Çox idi, satmışam. Satmışsan? Bunlar indi erkəkdirlər hamısı. Erkək, 9 ay ilə. Hamısı erkəklərdir. Bu kişilər də səndir? Yox. Bunlardır. Qada toyuqlar neçədir? Toyuqlar. 12 manata. 12 manata. Bu sizlər üçün düşkalar neçədir? 30. 30 manata. 25 manata. Ha, bu böyüklər neçədir? 50 manata. 50 manata. Böyüklər də var 50 manata. Hamısı erkəkdir onları? Hə. Hamısı erkəkdir. 50 manata. O 50 manatlıqlar neçə kilo ət o gəlir? 6 kilo, 7 kilo əti gəlir də, yəni ət çəkinir. Bazar olsun qardaş. Səsli ördəklər 10 manata. 10 manatdan. Bazar olsun. Neçədir qazlar? 20 manat. 20 manatdan. Qəşək böyük qazlardır. 20 manatdan. Ördəklər də var. 15 manatdır. Bunlar o Krasnodar gedirlər. Krasnodar ördəkləri. Burada da belə qazlar vardı. Eyni qiymətlər. 20 manatdan. Bunlar 15 manatdan dedi də. 15 manatdan. Xoruz, fərə. Fərqi yox. Xoruz yox, fərədir. Həmən bu xoruz bildim. Fərədir. Sağ olun, çox sağ olun. Hündüşkalar neçə? 25-30-a. Hamısı alınsa endirimlə. Hamısı alınsa endirimləndir. Sağ ol da. Bu qazlar səndir. Sizin də qazlar. Neçədir kişi? 30 manatdan. Bunlar cins olaraq nə gedir? Qazlar cins olaraq nə gedir? Rus qazı. Rus qazı. Bu neçədir? Beçələr neçədir? 100 Beçələr neçədir? Abi bu neçədir? Yoxdur beçələrin cavabı. Deyə bilərsən? Neçədir bunun? Hə? Kanada. Kanada sortu. Kanada cinsi 6 aylıqdılar. Neçədir daha qiymətlər? 50 manat. Bir dənəsi 50 manat. Neçə kilo ət olar bununla? Sad ət götürmür ola ildən sonra. Hə? Təxmini bir 4 kilo zad olarlar. Hə, olar. Burada yaxşı göyərçinlərin də var da. Aha, bunlar neçədir? Cüti 40 manat. Cüti əbrəşlər cütdür da? Əbrəşlər cütdür. Cütdür. 40 manata cüti. Neçə türkdürlər bunlar? 16-17 olmaz. 16-17. Bazar olsun. Neçədir yaponkalar? Ağlar bir cüt xoruz nəfəri 30 manat istəyir. 30 manata cütə. Bu qara. Qara soğuk yanında balasında o tərəfdədir. Ha, o da çil ağ balası. Bəli. 25 manat. 25 manata. 2 dənə bir cütlər var bu çillə. Aha. Bax bu qara. Qara. Xoruzu bu fərədir. Ha, ondan 25 manat. Sağ ol da. Mən də sağ ol. Neçədir daha hündüşkalar? Fərə istəyirsə xoruz. 3 tənə fərə var. 4 tənə fərə var. Fərələr var 35-40. 35-40 fərələr. 55 manata. Hə, qardaş, neçədir bu toyuqlar? 10 manat toyuqlar. 10 manata toyuqları. Sağlam toyuqlar. İmişlidən gəlir bunlar, İmişli saatdır. 10 manata. Pendir neçə idi? Pendir 6 manata. 6 manata. İndi bir də açıb göstərmirik. Ödəklər 12 manata.
Ördəklər də 12 manatdan fərələrdir. Sağ ol, qardaş. 2 ayda ördəklər 9 manatdan. Səsli ördəklər 9 manatdan. Bazar olsun, qardaş. Məşdəqa mal bazarının girəcəyində, yenə dedik, belə toyuqlar, cücələr də satılır. Bu günlük də bu qədər. Videoya baxaraq, bəyənərək dəstək ola bilərsiniz. Az idi, ona görə da gəldiyim üçün dedim çəkin paylaşım sizlərinə. Sağ olun.